Şəhidlər xiyabanında bir şəhidin məzarı başında atasının ağı deyərək hönkür-hönkür ağladığını gördüm. Çox təsirləndim. Çox kövrəldim və belə bir şeir yarandı. Hardan bildiniz bu? Hə? Hardan bildiniz? Götürdük bilirdim. Hardan? Özüm dəfn eləmişim. Özüm dəfn eləmişim. Ey şəhid atası, şəhid atası, axan göz yaşına qurban olum mən. Məzarı qərblərdə olan balanın cansız baş daşına qurban olum mən. Sən ey şəhidimin dərdli atası, o ağı söyləyən dilinə qurban. Şəhidim cənnətdə çiçək butası, sənə dayaq olan elinə qurban. A şəhid atası, a düzgün kişi, saqqalı ağarmış üzünə qurban, qaməti əyilmiş ay üzgün kişi, can bala söyləyən sözünə qurban. Ay şəhid atası, ay əziz qardaş, bu qədər bükülmə boyuna qurban. Şəhid qardaşımın, şəhid balanın heç vaxt olmayacaq toyuna qurban.